Bu gün tamaşaçılar anladı ki, doğrudan da o qeyd etdiyiniz kimi Qafqaz Universiteti bir təhsil ocağı deyil, bir sözünün əsl mənasında bir ailə ocağıdır. Siz e, bu gündə səhərdə o ocağın ətrafına yığılmışların taleyinə düşünürsüz, maraqlanırsınız. Həmişə də bu mehribançılığınız əhəsiz olmasın. Çox sağ olun. Çox gözəl. Hörmətli tamaşaçılar, verilişimiz başa çatmaq üzrədir. Mən bir də dəvətli qonaqlarımızı, daha doğrusu şəhərimizin misafiri olan Qafqaz Universitetinin aparıcı mütəxəssislərini, qonaqlarını bir daha diqqətinizə çatdırmaq istərdim. Universitet İctimaiyyətlə Əlaqələr Prorektorluq, Prorektorluğu, Valideynlərlə Əlaqələr Şöbəsinin müdiri İslam Hüseynov. Rəhbərlik və Psixoloji Məsələlər Şöbəsinin müdiri Hüseyn Xəlilov. İctimaiyyətlə Əlaqələr Prorektorluğunun məsuliyyətçisi Əmir Əskərov. Hər biriniz xoş gəlmisiniz şəhərimizə. Hər biriniz Burada güzel çıkışlar ettiniz. Her üstünüze teşekkür ediyoruz. Tele kanalımız adından. Bununla da verilişimiz başa çatır. Gelen görüşlerde görüşmeyi ümidiyle sağ olun. Salamat kaldı.